həkim nevropatoloq, refleksoterapevt, osteopat Aygün Məmmədova. Azərbaycan Tibb Universitetini bitirib. 1984-1985-ci illərdə Respublika Klinik Xəstəxanasında nevropatoloq ixtisası üzrə internatura, 2010-2015-ci illərdə Almaniyada ixtisas artırma kursları keçib. 32 illik iş təcrübəsinə malikdir. Müxtəlif illərdə bioloji təbabət üzrə Almaniya, Kolumbiya, İsveçrə, Rusiya və Ukrayna mütəxəssislərinin seminarlarında iştirak edib. Tətbiqi homotoksikologiya, biotənzimləyici terapiya mövzularına həsr edilmiş seminarların iştirakçısı olub və müxtəlif sertifikatlara layiq görülüb. Baş və boyun ağrıları, yuxusuzluq, baş gicəllənmə, nevralgiya, iflic, insult, miofasial sindrom, nevroz kimi xəstəlikləri biotənzimləyici sistemli təbabət üsulları ilə uğurla müalicə edir. Hazırda bioloji təbabət klinikasında çalışır. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Biz bugün Aygün xanımla birlikdə bioloji təbabət klinikasında əldə etdiyi uğurlar üzərindən daha çox danışacağıq. Artıq gözəl nəticələr var. Biz rəhbərliyi ilə də sıx-sıx əlaqə saxlayırıq, danışırıq və çox böyük sevinclə danışırlar ki, nəticələrimiz gözəldir, pasiyentlərimiz çox razıdır. Və elə öncə biz konferansdan da başlayaq ki, doktorumuz səhv etmirəmsə, dağınıq Parkinsonla bağlı konferansda olmuşsunuz, bir də bütüncül konferanslarda. Bunlardan danışaq, doktor. Bəli, oktyabr ayında iki konferansda iştirak elədim. Həm demək İstanbulda, demək Parkinson ikinci kongresində iştirakçı oldum. Orada professorlarla tanış olduq. Hansı ki, bunlar Türkiyədə daha çox Parkinson xəstəliklərinə biz rastlaşdıq. Onlarda distaniyanın müxtəlif növləri, diskineziyalar, yəni digər hərəki pozunluqları da praktik olaraq görmüş olduq. Və mən də həmin konferansda iştirak elədim və integrativ tibb həkimi olaraq bildirdim ki, sizlərdən fərqimiz o oldu ki, biz xəstələrimizdə Parkinson əli lehinə kimyəvi dərman yazmırıq. Xəstələrə hansı həkimlər ki yazıb, biz müalicəmiz əsasında həmin o Parkinson əleyhinə olan dərmanların miqdarını və dozasını azaldırıq. Artıq bir neçə xəstələrimiz vardı ki, demək olar ki, Parkinson əleyhinə dərmanları qəbul etmədən öz həyat tərzini davam etdirirlər. Bu çox böyük bir belə bir uğurdur həqiqətən də. Çünki bilirik ki, bu Parkinson əleyhinə olan dərmanların uzun müddət qəbulu özü də həm maddələr mübadiləsini pozur, toksiki təsir edir qaraciyərə və bu xəstələrdə müxtəlif illərdən sonra uzun müddət qəbul edildiyi üçün toksiki təsir nəticəsində qalüsinasiyalar başlayır, depresiyalar başlayır və xəstələrdə digər hərəki pozunluqlar, diskineziyalar olur. Artıq parkinsonizmdən əlavə digər hərəki pozunluqlar da bunlara qoşulur. İkinci bir konferans isə deməli bütüncül tibb konqresi idi. Burada böyük bir deməli həkim heyəti ilə biz getmişdik. Artıq qeyd edim ki, bu tibbin özü də integrativ tibb metodlarının gördüyü işlərlə məşğuldur. Onlar özləri də bizim klinikaya təşrif buyurmuşdular, professorları və bizim gördüyümüz işləri görəndə çox heyrətləndirlər ki, çünki onlarda hələ indi-indi fəaliyyətə başlayıblar bu işləri görməyə. Bizdə artıq 20 ildir, 20 ildən də çoxdur ki, biz integrativ tibb metodları ilə artıq xəstələrimizi, digər xəstəlikləri də müalicəsində istifadə edirik. Çox möhtəşəm bir konqres oldu, həm dünya görüş cəhətcə, həm yeni deməli həkim heyəti ilə tanış oluruq, yeni müalicə metodlarını öyrənirik. Əlbəttə, bunların hamısı xəstələrimiz üçündür ki, onları biz ziyansız, orqanizmə zərər vurmadan sağalda bilək. Doktor, eyni zamanda siz danışdıqca biz slaydı da təqdim edirik tamaşaçılarımıza Parkinson xəstəliyinin integrativ tibb vasitəsi ilə aradan qaldırılması. Bəli, Parkinson xəstəliyini, o xəstəliyə tutulan insanlar bilirlər. Sadəcə mən hansı ki, hələ bilmirlər bunlarda Parkinson xəstəliyi var. O insanlar üçün istəyirəm bir balaca xarakterizə edəm. Burada insanlar nəyə fikir verməlidirlər? Əgər hərəkətlərində yavaşıma varsa, tədricən görür ki, pləkanları zəif qalxır, düşür, köynəyini artıq düymələyəndə rahat düymələyə bilmir, başını daramaq istəyəndə rahat daraya bilmir və yaxud da çeynəyərkən lənk yeyir, yeməyə gec yeyir, hamıdan gec qutarırsa, əgər əvvəllər belə olmayıbsa, o zaman hər halda həkimə getmələri... Həyat vərdişlərimiz lənk yeyir. Bəli, həyat ilk, yəni bu xəstəlik üçün aparıcı bir simptom hərəkətin yavaşımasıdır. İkinci gəlir rigidlik, əzələlərdə gərginlik olur. Xəstələr pləkan çıxıb düşəndə ayaqları yaxşı açılmır. Baldır əzələlərində əzələ gərginliyindən pləkanları çıxıb düşməkdir, yerindən stuldan durub oturmaqdır. Yəni bu hərəkətlər onlarda bir növ diskomfort əvvəlində yaradır və tədricən gərginlik artır.
Sonra bunlarda tez-tez CD-yə getməkdir. Ola bilər qoxunun azalması, dəyişməsi, qəbizlik halları, depressiya. Çünki bu orqanizmin bütün o hərəkət funksiyaları daşıyan hissələrində kompleks yaranır. Bəli. Bu xəstəlik belə bir şeydir ki, beyində o dopamin deyilən bir maddə var, onun miqdarının azalması ilə əlaqədardır. Dopamin də elə götürün ki, bizim o elektrik naqilləri kimidir. Bir informasiyanı, bir enerjini bu naqildən o naqilə yönəldərək bizə lazım olan hərəkəti biz icra edirik. Hərəkətin avtomatizmini, ahəngini həm də tənzimləyir. Bu proses dopaminin azalması ilə meydana çıxır və hərəkətin yavaşlaması ilə bərabər həm də hərəkəti regüle eləmək pozulur. Xəstə istədiyi o plastik hərəkət olmur ki, bax bu şəkli belə çəksin. Rəqs eləyəndə əli ilə məsələn bir incə işi görür. Bəli, insan hərəkətləri çobutlaşır, öz ahəngində olmur. Məsələn, nəyisə soyursa, doğruyursa görür, o cür barmaqları ona tabe olmur. Və bu zaman həkimə getmək lazımdır ki, prosesi vaxtında aşkarlasın həkim, çünki çox vaxt bu xəstələrdə bel ağrısı olur, boyun ağrısı olur və müxtəlif fizioterapevtik prosedurlardan keçirlər. Bəziləri də bunlara çox pis təsir edir və xəstəliyin tam forması özünü alarkən artıq ona diaqnoz qoymaq asan da olur. Bu da nədən ibarətdir? Xəstənin boynu önə doğru əyilmiş olur, hərəkət zamanı qolda, dirsəkdə olmur, qollar bükülmüş olur dirsəkdə, yeriş yavaş olur, kiçik addımlarla olur. Artıq bu xəstəyə baxanda kənardan bilirsən ki, bunun yetərli olur artıq diaqnoz qoymaq. Doktor, sizin özünüzə məxsus sxem var deyə əməkdaşlarımız. Bunu zəhmət olmasa çatdıraq. Bəli, biz bu sxemdə bilavasitə inteqrativ tiblə Parkinson xəstəliyin müalicəsini göstərmişik. Çünki bizim fərqliyimiz nədən ibarətdir? Bunu bildirmək istəyirəm. İlk fərqliyimiz odur ki, biz preparatları qətiyyən işlətmirik. Qəbul olunan o dərmanların dozasının miqdarını azaldırıq. Və ilk növbədə xəstə gələrkən onda biz yoxlama aparıq. Əvvəlcə bizdə SOÇEK deyilən bir aparat var. O aparatda ağır metallar, toksiki təsirli maddələrin orqanizmdə nə qədər toplandığına şahid oluruq. Çox insanlarda alüminium, civə, kadmium çox olur. Bunlar da çox xəstə deyir ki, axı mən zəhərli maddələrlə təmasda deyiləm, amma qeyd edeyim ki, ətrafımızda olan hətta siqaretlərin özü, üz kremləri, digər kremlər, antisipirantlar, bunların tərkibində müxtəlif zəhərli maddələr var və onu tədricən orqanizm, hətta diş fırçalarının özündə belə, diş pastalarının özündə belə, tədricən gün ərzində illərlə bunu işlətdikcə bədən onları yavaş-yavaş öz orqanizm içinə alır. Yaxud da alüminium qazanlardır, alüminium bədəndə çoxdur, alüminiumdan çox istifadə edilərsə, bunlar orqanizmdə həmin metalların tədricən toplanmasına səbəb olur. Toplanaraq bizə şikayətlər verir. Neft ölkəsi olduğumuz üçün hətta hamilə qadınları yoxlayıblar ki, uşaq anadan doğulanda artıq həmin uşağı yoxlayıblar, 200-dən çox onda müxtəlif mənşəli ağır metallar toplanıb. Anadan gəlmə. Siz fikir verin ki, yəni ananın özü görün nə qədər artıq bu zəhərli, toksiki təsirli metal və digər maddələrlə çoxdur ki qanında. Bu, plasentar vasitəsi ilə dölədə ötürülür. Və ona görə də hamilə olmamışdan əvvəl əlbəttə lazımdır ki, orqanizmi yenə drenaj detoksikasiya etmək. Məhz biz ona görə drenaj detoksikasiya edirik, orqanizmdən çalışırıq ki, həmin o zəhərləri azaldaq. Bəli, onu əlbəttə etap-etapla bunlar bu müalicələr gedir. Onu ilə yanaşıq, sonra qaranlıq sahəli mikroskopdan istifadə edərək hüceyrənin, ersasislərin özünün nə formada olmasını, orada pH bizim üçün çox əhəmiyyətlidir. Əgər qanın pH-ı normal deyilsə, orada heç bir müalicədən söhbət gedə bilməz. Bu xəstələrin əksəriyyətində pH turşuluğa doğru olur, asidoza olur və bu özü simpatotoniya verir. Yəni simpatotoniya nədir? Təzyiqin qalxması, əzəllərin rigidliyi, simpatik sinir tonusu qalxanda da müalicəyə tabi olmaq çox çətin olur. Biz bunlarda əksinə azal sinirin tonusunu artırmalıyıq, vagusun tonusunu artırmalıyıq. Nəyə görə? Vagus özü möhtəşəm bir sinirdir, daxili orqanlarımızı innervasiya edir. Bu problemlərin əmələ gəlməsində bir çox alimlərin fikrinə görə hətta bağırsaqların da qara ciyərində çox böyük əhəmiyyəti var. Bəzən zəhərli maddələrin özü
elə beyinə gedərək beyində bu xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Doktor, mən əminəm ki, sizin bu sahədə çox dərin bilikləriniz var və bunu biz tamaşaçımıza çatdırmaq üçün saatlarımız belə yetməz ki, buna saatlarla uzun belə deyə gün ərzində həkimlərə çatdırılan konfranslar belə təşkil olunur. Mən eşitdim məşhurlarımızdan biri, hər kəsin çox yaxşı tanıdığı, hətta bu yaxınlarda bir nəfər mənə sual vermişdi ki, Allahverdi müəllim çoxdan da görünmür. Bugün biz sizə efir vasitəsilə göstərəcəyik. Səhətində problemləri var, can sağlığı arzulayırıq. Doktor, istəyirsiniz görüntüləri izləyək? Olar. Sonra danışaq o haqda. Allah verdi mənim. Hə, səsi yoxdur, danışmayıb. Görüntülər təqdim eləyir o zaman ekrana. Elə Aygün xanım danışsın o barədə. Buyurun, doktor, eşidirik sizi. Allah verdi müəllimlə artıq bir ilə yaxındır ki, biz məşğuluq. Gələndə çox əlində əsmələr çox idi, əzələr igidliyi çox idi. Sağ qolunda, çiynində ağrı, hətta sol bazı nahiyəsində çox möhkəm əzələ gərginliyi var idi. Hətta özü deyirdi ki, mən əlimi cibimə salıram ki, əsmə bilinməsin. Mm-hmm. Amma cibimdə də əllərim əsirdi. Yaza bilmirdi, yuxusu pis idi və depressiyası çox idi. Bəli, Parkinson xəstəliyi. Onu da qeyd edeyim ki, biz müalicəyə başlayandan Alaverdi müəllim qətiyyən Parkinson əleyhinə dərman qəbul eləməyib. Bu bir il ərzində Alaverdi müəllim qətiyyən bir dənə də olsun Parkinson əleyhinə dərman qəbul etməyib. Alaverdi müəllimi inteqrativ tibbdə lazım olan bütün müalicə metodlarıdır. Drenaj detoksikasiyadır, homosiniatriyadır, hansı ki bioloji aktiv güzel nöqtələrə bəli biz iynələr yeridirik. Həmin orqanların fəaliyyəti üçün segmentar metamer üsuldur ki, qaraciyərdir, daxili orqanlardır, mədə bağırsaq hissəsidir. Bunların funksiyaları bərpa olunsun. Baxın özü yazır. Yaza xətti də artık çox gözəldir. Deyirəm Allah verdi müəllim, sizin xəttiniz məndən gözəldir. Çox aydın və səlis yazıb. Əlləri əsdi yenə yaza bilmirdi Alaverdi müəllim. Əllər belə-belə gedirdi. Elə demək olar ki, bir sujetin içərisində biz onun əvvəl və sonrakı görüntüsünü gördük. Özü də danışıb kameralarımıza. Bəli, bəli. Baxın, əllərin qəşəng yumru açır. Doktor, dinləyək. Bioloji təbabət klinikası məni müalicə edir. Nədən? Yəni, 3 il müddətində mən Parkinson xəstəliyindən əziyyət çəkirdim. Yenə də hələ davam edirəm, amma o dərəcədə yox. Ona görə ki, bioloji təbabət klinikası bu bir il müddətində xüsusi müalicə üsulu ilə məni müalicə elədilər və o xəstəliyin inkişafının qarşısını aldılar. Mən bura gələndə, yəni əsməm həddindən artıq çox idi, belə lap əllərim göyə uçurdu, indi gördüyünüz kimi o dərəcədə də deyil. Qollarımda küt ağrılar var idi, qolumu qaldıra bilmirdim, indi görürsünüz. Qollarımı da rahat qaldıra bilirəm. Yazı yaza bilmirdim. Bayaq özüm yazdım ki, vaxt gedməsin. Bax, indi görün, xəttim də düzəlib. Yavaş-yavaş yazımı da yazıram və götürürəm. Belə hərəkətlər eləyirəm. Belə saxlayıram. Görürsünüz, əsmə azdır, amma var, amma azdır, qeyd edirəm. Yuxusuzluğum var idi, iştah pozğunluğu var idi, yəni depressiyam çox idi. Ona görə də burada inteqrativ tibbi müalicə üsulu ilə mənim bütün o problemlərim demək olar ki, 99% həll olunub. Mən dəfələrlə sosial şəbəkələrdə, televiziya ekranlarından bu gözəl kollektivə, bioloji təbabət klinikasına, Səbirə xanıma, Elxan müəllimə, Aygün xanıma, Gülnar xanıma, yəni bütün kollektivə öz təşəkkürümü bildirirəm. Sağ olsunlar, əziyyət çəkiblər. Allah onlara can sağlığı qismət eləsin. Və mənim kimi nə qədər bu xəstəlikdən əziyyət çəkən insanlar var, onlar da yubatmasınlar, vaxtında müraciət eləsinlər. Çünki hamı bilir ki, bir xəstəliyin vaxtı uzandıqca sonra onu müalicə eləmək çox çətin olur, bəzən heç müalicə eləmək olmur. Fasilə ərəfəsində doktorumuzdan soruşdum. Klinikanın rəhbərliyi Səbrə xanım dəvət eləyibmiş aktyorumuzu bəli, klinikaya ki, o müalicə alsın. Bəli, sizin klinikanın öz addımı olub və öz təşəbbüsü olub. Sizə və rəhbərliyinizə təşəkkür edirik buna görə. Aktyorumuzu səhnəmizə qazandırmışsınız deyə bilərik. Çünki həqiqətən tamaşaçıları var ki, onu axtarırlar və hələ də yaradıcılıq uğurları arzu edirik və onu səhnəmizdə gözləyirik. Bilsin ki, onu sevənlər onun dəstəyidir, həm də yanındadır. Doktor, mən istəyirəm, görüntülərimiz var, o görüntülər üzərindən danışacaqsınız. Çünki biz Səbri xanımla danışanda dedi, sonra çox gözəl nəticələrimiz var, doktorlarımızın çox gözəl nəticələri var bu xəstəlik üzərində. Mən istəyirəm, bunu Azərbaycanda hər kəs bilsin və bu problemdən əziyyət çəkməyəcəklərini də bilsinlər. Çünki biz müalicə eləyə bilirik.
Tofiq adlı pasiyentiniz. Bəli, bu xəstəmiz bizə yeni müraciət edib, 1-2 aydır. Gələndə çox boynu bükülmüş, yeriyərkən tez-tez yıxılırdı. Hətta dirsəyində, dizində, üzündə yıxılmaqdan sonra qanamalar, çapıq, dizi çox möhkəm əzilmişdi. İlk 1-2 drenaj detoksikasiya və integrativ tibbdə istifadə olunan kimyasız dərmanlarla bioloji aktiv nöqtələrlə yeridəndən sonra Tofiq müəllim birdən-birə canlandı. Yoldaşı o qədər sevindi ki, deyir, mən bunu belə görəndə çox ürəkləndim və inandım ki, siz bunu ayağa qaldırasınız. Hələ Tofiq müəllimin malicəsi gedir. Sadəcə bugün təsadüf etdiyi üçün qismət oldu ki, onu da çəkək. Allah qoysa, tamam sağalandan sonra onu hətta studiyada gətirəcəm. Sevə-sevə biz görmək istəyirik studiyamızda. Biz xəstələrlə, bu xəstəlik bilirsiniz de, getdikcə artan digeneratif bir xəstəlikdir. Xəstələrlə malicələrimiz etap-etap fasilələrlə olur. Ona görə də həkim-xəstə bağlantısı olmalıdır. Bax, bu xanım da bizi sentyabr ayından deməli buyurub, qətiyyən gəzə bilmirdi. Qoluna, hələ biz bunu çəkəndə biraz gecikib çəkmişik. Qolundan tutub gətirmişlər, addım ata bilmirdi, yeriyə bilmirdi, yoldaşı ayağının birini dartırdı ki, o birisi ayağını gətirə bilsin. Və bu vəziyyətdən də biz müalicə etdik, xəstəmizi etap-etap çəkmişik, bir əvvəlki görünüşünü verik, bir də sonda çəkdiyimizi, amma onun müəyyən etaplarda bizə deməli təsvirləri var. Hər mərhələdə nisbətən irəliləyiş olacaq. Burada artıq bəli, buna görə nə yaxşı gəlir. Hətta bu arada gəzməyə başlamışdı, dönə bilmirdi. Axırda hətta dönə də bilir. Nə gözəl. İnansız, bunlardan çox mən özüm sevinirəm. Əlbəttə. Xəstənin belə yaxşılaşmasını görəndə. Gözəl nəticələrini görəndə. Həqiqətən, bax, bu xanım da deməli Gürcüstandan bizə internetdə, YouTube-da baxıb, görüb, bəyənib gəlib, müraciət eləyib. Bu xəstəmizdə də çox stres fonunda yaranan bir parkinsonizm əlamətidir. Ümumiyyətlə, hərəkəti yoxdur. Ailələrində, nəsillərində belə bir xəstəlik olmayıb. Çox xəstədən soruşursan, əksəriyyətində böyük bir stres, hər hansı bir yaxın adamının qəfildən itkisi, bunlar da böyük bir fəsad yaradır. Bəli, xəstəmiz də deməli stuldan dura bilmir. Çətinliklə. İndi baxın, görün, necə əllərin saxlaya bilir, əsməsi yoxdur, sərbəst yumur açır, rahat gəzir. İndi hazırda müəyyən fasilələrlə evdə müalicəsini davam elətdirir. Yenə də Allah qoysa, yazda gələcək. Biz integrativ tibbdə bəlkə də insanlar inanmaz ki, budur mu möcüzə? Həqiqətən möcüzədir. Bəli, bu mənim əvvəlki xəstələrimdəndir. Bunda deməli, vaskulyar parkinsonizmdir. Beyin qan dövranının pozulması nəticəsində yaranıb. Həm sağ tərəfdə deməli, sinirin qidalanmasının pozulması nəticəsində gərginlik var. Üstəlik də parkinsonizm sindromu var xəstəmizdə. Yeriyəndə ayağını sürtə-sürtə gəzirdi. Yeriməkdə çətinlik çəkirdi. Bu xanım, demək istəyirəm ki, bax, bu xanımın özü də bizdə müalicədə qətiyyən Parkinson əleyhinə dərman qəbul etməyib. Nə gözəl. O iki xanım çox dozanı azaltmışıq. Məsələn, o Gürcüstanın... İki xanım da doza azaltırıb, iki nəfər ümumiyyətlə istifadə eləmir. Xanım artıq yarım tabletka dərman qəbul edir gün ərzində. Bu birisi xanım hələ 2 aydır gəlir, onda da tədricən dozanı azaldacaq. Bu deməli Şamaxıdan müraciət edən xəstəmiz olub. Bu da ilk dəfə müraciət eləyənlərdən olub. Özü mənə bunu telefonundan atıb göndərmişdi ki, siz mənə kömək eləyin. Doktor, neçə yaşı var? 50 yaşı, 50-yə yaxın yaşı var. 50 yaşı yoxdur. 40 neçə yaşı var xəstəmizin. Bəli, o qədər onda hərəkət, əsmələr o qədər sürətli və böyük amplitudlu idi. Bu xəstə dayana bilmirdi. O əllərini arxada gizlətmişdi ki, o əsmə görsəməsin, artıq saxlaya bilmədi. Çünki saxlaya bilmir artıq. Baxın, müalicədən sonra xəstə sərbəst oturur. Sonrasını görək zəhmət olmasa, sonrasını da görürsünüz mü? Heç bir əsmə yoxdur və gözəl də gəzir ayaq üstə. Ay, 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 ay. Səbirə xanım, həqiqətən təbrik edirəm sizi bu gözəl nəticələriniz üçün və kollektivinizi təbrik edirəm bu gözəl nəticələri aldığınız üçün. Bundan əlavələrimiz də var. Allah sizə can sağlığı versin, doktor. Bizim zamanımız sadəcə yekunlaşır. Həqiqətən mən bugün vəcdə gəldim nəticələrinizdən, doktor, bunu deyim. Pasiyentlərimiz çəkilişdən çoxdur. Allah qoysa, ayrı vaxtda da mümkün olarsa bu barədə danışmaq. Əlbəttə, biz bunu davam edəcəyik və tamaşaçılarımızı diqqətlə. Hər dəfə, doktor, istəyirik bu nəticələrinizi və sevə-sevə göstərəcəyik tamaşaçımıza. Bu, həlbəttə bir möcüzədir, həqiqətən deyirəm. Təbii ki, möcüzədir, çünki Parkinsonu hər kəs
klinik elədiyimiz integratif tibdə heç bir kimyəvi derman işlədilmir. Mənə əməkdaşlarımız deyir ki, bu pasientimiz barəsində çox xaric danışsın doktorumuz. Avstriyadan gəlib. Bəli, bu xəstəmiz də bizi YouTube-da görüb, Avstriyadan gəlib. 2 ildir bel ağrısı var, hətta 4 dəfə bayılma halı da olub xəstədə. Biraz emosional həssas xanımdır. Yoldaşı ilə orada yaşayır. 2 ildə bir malcə edə bilməyiblər. Birinci dəfədən biz osteopatik malcə elədik. Xəstənin belində, ayaqlarına verən, qarının içindən keçən ağrılar yox oldu. Özü də mətəl qaldı. Mənə deyirlər ki, bu malcələrə görə yəqin ki, biz Avstriyada yox, təzdən qayıdacaq Azərbaycana. Yəni? Ki, orada biz bu malcələri görmədik. 2 ildir həqiqətən də cavan adamdır. 2 ildir yəni, malcələrin bir xeyri olmadığı üçün əlaçsız qalıblar ki, biz neyliyək? Deyiblər ki, gəlin, belə bir klinika var, orada sizə köməklik eləyərlər. Və şişirtmirik. Bugün nəticələrimizi də göstərdik. Elə məşhurumuz, aktorumuz Allahverdi müəllimə də can sağlığı arzu eləyirik və daha gözəl, bundan da yaxşı can sağlığına qovuşmasını arzulayırıq və sizin kollektivimizə böyük təşəkkür, doktor. Çox sağ olun. Siz də sağ olun ki, imkan yaratdınız. Biz öz sevincimizi sizi ilə və tamaşaçılarla bölüşdük. Hər bir xəstənin sağlamlığı, belə sağlıqlı durmağı bizim üçün ən böyük mükafatdır. Çox sağ olun, doktor. Hamıya can sağlığı arzulayıram mən də. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.